Dünyaca məşhur Apple şirkəti iPhone 15 modelini təqdim edib. Yeni model əvvəlki modellə o qədər də fərqli xüsusiyyətlərə malik deyil. iPhone 15 modelinin hələlik ən gözə çarpan fərqliliyi Type-C portundan istifadə xüsusiyyətidir. Digər nəzərə çarpan xüsusiyyətlərə gəlincə, 2000 nit parlaqlığında ekran və iPhone 14 Pro və iPhone 14 Pro Max'da olan 48 megapiksellik kameranı qeyd etmək olar. iPhone 15 Pro və iPhone 15 Pro Max'da olan yeniliklərdən isə əsas diqqət çəkəni gövdə materialının titandan olmasıdır. Əvvəlki modellərdə bu, poladdan olduğu üçün ağır sayılırdı. Titan sayəsində yeni model ən yüngül Pro model olub. Eyni zamanda Pro seriyada səsə artırıb azaltma düyməsi əvəzinə sıxıla bilən və müxtəlif funksiyalara inteqrasiya ediləcək düymə quraşdırılıb. Kamerada əsas dəyişiklik ondan ibarətdir ki, burada 5 dəfəyə qədər yaxınlaşdırma dəstəklənir. Bu, əvvəlki modeldə 3 dəfəyə qədər idi. Modellərin Amerika bazarında qiymətlərinə gəlincə isə iPhone 15 128 GB 1358 manat, iPhone 15 Plus 128 GB 1528 manat, iPhone 15 Pro 128 GB 1698 manat və nəhayət iPhone 15 Pro Max 256 GB 2038 manat civarındadır.